müsbət əxlaqi xüsusiyyətlər insanın özünü düzgün baxışlarını, təmayüllərini düzgün idarə eləməsinin nəticəsidir. Zamanın idarə olunması məsələsi. Böyük bir məharətdir bugün. İnsanın öz zamanından səmərəli istifadə eləməsi. Deməli, öz həyatını idarə eləməlidir. Ki zamandan səmərəli şəkildə istifadə eləyə bilsin, dəyərlənə bilsin. Hər bir insan idarə etmə qabiliyyətinə malik olmalıdır. Nəfsə hakim olmaq idarə etmənin nəticəsidir. İndi qayıdaq mövzumuza. Muhammed Ali Muhammedə salavat deyək. Qayıdaq mövzumuza, kişi və qadın münasibətlərinin idarə olunması kimə tapşırılmalıdır? Bu münasibətlərdə idarə edən kimdir? Daha güclü və daha bacarıqlılara tapşırılmalıdır. Və kimə tapşırılsa bu münasibətlər onun boynuna ciddi məsuliyyət qoyulur. Çünki müdürlük məsuliyyət gətirir. Müdürlük kef deyil. Bir adam bir münasibətdə müdürdürsə, idarə edəndirsə, boynunda məsuliyyət var. Müdür azad deyil, müdür ağır yük altındadır. İstədiyini eləyə bilməz. İndi gəldi əsas mövzuya. Kişi və qadın münasibətlərində müdiriyyət kimə tapışırılıb? Buna cavab vermək üçün bunu araşdırmalıyıq ki, hansı yönlən idarə etmək kimə tapışırılıb? Hansı yönlən, qalıb hansı yönlən? Dini nöqteyi nəzərdən bu münasibətlərin idarə olunması qulaq asın. Bu münasibətlərin idarə olunması hüquqi inzibati yönlən kişiyə tapşırılıbsa, mənəvi və atifi yönlən bu münasibətlərdə müdür qadındır. Burada bir mənalı deyə bilmərik ki, kişi bu münasibətləri idarə etməlidir. Bu yanlış düşüncədir. Dini düzgün mütaliə eləsə görərik ki, kişi və qadın münasibətlərinin idarə olunmasının əhəmiyyətli hissəsi qadına tapışırılıb. Daha dəyərli hissəsi, dəyərcə aşağı hissəsi kişiyə. Kişi ailədə inzibati rəhbərdir. Bu münasibətləri inzibati yönlən idarə edə bilir, qadın isə mənəvi və atifi yönlən. Bu münasibətlərin daha önəmli hissəsi qadınlara tapışırılıb. Bu münasibətləri idarə eləməyin. Kişi və qadın münasibətlərində mən fərqli söz deyirəm bugün. Kişi hakim deyil. Kişi hakimdir. Bu münasibətlər iki hissədən ibarət. Dedim deyil, sonra dedim hakimdir. Kişi hakim deyil, sonra dedim kişi hakimdir. Necə? Bu münasibətlər iki hissədən ibarətdir. Bir hissəsinə, önəmli hissəsinə qadın hakimdir. Digər hissəsinə, az önəmli hissəsinə kişi hakimdir. Kişi ailə başçısıdır, bəli. Mütləq ailə başçısı olaraq da qalmalıdır. Bu statusu ki, qormalıdır Azərbaycan cəmiyyətində, müsəlman ölkələrində. Kişi ailə başçısıdır, amma inzibati rəhbərlik kişiyə məxsusdur, hüquqi rəhbərlik kişiyə məxsusdur. Bəs mənəvi rəhbərlik, bu münasibətləri mənəvi yönlən idarə eləmək kimə aiddir? Bu münasibətlərin mənəvi yönünün idarə olunması qadına aiddir. Qadın hakimdir bu münasibətlərin bu hissəsinə. Kişi-qadın münasibətlərinin başlanğıcına baxın, əvvəlinə baxın, necə yaranır, necə formalaşır münasibətlər. Qadın bir şah kimi oturur, kişi gəlir elçiliyə. Bu artıq qadının üstünlüyüdür. Qadına kişi elçi düşür. Kim müraciət edir? Kişi müraciət edir. Bunu sırf din deyil, bu bəşəriyyətin ayinidir. Kişi təklif eləyir, qadın seçim eləyir, son söz qadındır, qadın qərar verir deməli münasibətə. Kişi sadəcə seçib, son söz kimindir, qadınındır. İdarə etmədə son sözü kimdir, müdür. Bu münasibətlərin başlanğıcında qadın bu münasibətlərin müdürüdür. Son sözü deyir, qərarı qadın verir, kişi qərar vermir. Qadın belə olmağını həm özü istəyir, həm də qadının bütün quruluşuna uyğundur, belə yaranıb qadın. Seçimi qadın eləyir elçilər arasında, o gəlir elçiliyi təklif eləyir, bu təklif eləyir, qərarı qadın verir. İstisnalar ola bilər hansısa ayinlərdə, amma bu bəşəriyyətin ayinidir. Sonra ailə qurulub. Ailə qurulandan sonra ailə daxili münasibətlərin, bəlkə də üzücüdür sizə, mən üzr istəyirəm, bu mövzu ola bilər, üzücü olsun, amma da gəlibsə, məncə lazımdır danışaq ki, aydınlaşsın məsələ. Biraz o, məsələn, bəzən xoşduyuruqa bilir, xarşıya kimi deyim, məsələn, biz gedək eşqdən, göydən,
belə şeylərdən danışaq deyə bəhbəh. Amma bəzən o önəmli mövzular var ki, həyatımızı idarə edir və bizim Allahla münasibətlərimizi tənzimləyir. Yəni bundan başlayır Allaha gedən yolumuz. Onlara diqqət ayırmırıq. Ona görə də biraz mürəkkəb kimi görünsə də əslində mürəkkəb deyil. Mən çalışıram çox sadələşdirim məsələləri. Deməli ailə qurulduqdan sonra ailə daxili münasibətlərində mühüm hissəsini yenə qadın idarə edir. Bütün psixoloqlara siz müraciət eləyin, qadının övladın formalaşdırılmasında rolu kişidən qat-qat güclüdür, qat-qat çoxdur, qat-qat üstündür. Qadının kişiyə təsiri, bunlar hamısı elmi mövzulardır. Qadının kişiyə təsiri kişinin qadına təsirindən qat-qat artıqdır, qat-qat çoxdur. Bunlar hamısı nədən xəbər verir? Qadının qüdrətindən xəbər verir. Kişi qadınla davaya qalxsa, əslində biz davanın əleyhinə ekiblər danışırıq, tutaq ki, biz dava üçün demirik, biz birlik üçün danışırıq mövzunu. Amma kişi qadınla davaya qalxsa, mütləq qadın qalibdir. Qadın kişiyə qalibdir. Qadının qüdrəti daha çoxdur. Təbiət baxımından kişi güclüdür, fiziki baxımından güclüdür, səsi qalındır, çox vaxt boyu. Hündürdü, amma bunu kompensasiya eləmək üçün Allah qadına bəzi ruhi qüdrətlər verib ki, bu kişi bu qüdrətindən suistifadə eləməsin. Əslində, qüdrətin əhəmiyyətli hissəsini qadına verib. Kişinin elə haqqı var, qışqırığı var. Qadın düzgün idarə eləsə, kişinin zülmündən özünü qoruya bilər və ona hakim ola bilər, onun hərəkətlərinə hakim ola bilər. Kişi ailə başçısıdır, deyir, rəisdir. Amma hansı baxımdan? Kişi ailənin bir daha vurğulayıram, hüquqi rəhbəridir. Pul gətirir, qərar verir, daxili, ailə daxili məsələlərdə, ailə ilə bağlı. Bunu da əhəmiyyəti var. Bu olmalıdır. Amma ruhi və mənəvi idarə etmə ailədə qadına məxsusdur. İnsanın bütün aləmlə münasibətlərini ana formalaşdırır. Ana insanın dünyaya baxdığı pəncərədir dünyaya gəldikdən sonra. Ananın daxili haləti ilə insan formalaşır, hələ ananın qucağında olan vaxtlarda. Bütün dünyaya baxışını ananın ruhi vəziyyəti formalaşdırır. Bu idarə etmə qabiliyyəti qadında olduğu üçün məsuliyyət də ona verilib. Çünki qadında qüdrət var. Siz elə bir söylə, kişi qadından qüdrətlidir. Xeyr, xeyr. Bir sıra məsələlərdə kişi qüdrətlidir, daha önəmli məsələlərdə qadın qüdrətlidir. Qadının bir sıra məsələlərdə gücü kişidən qat-qat çoxdur. Hansı məsələlərdə məsələn? Məsələn, həya məsələsi. Qadınların həyası daha çoxdur. Əl-həyau həsən, və ləkin finnisai əhsən. Buyurur ki, həya gözəldir, qadınlarda daha gözəldir. Daha yaxşıdır. Qadının həyasızlığının cəzası daha çoxdur qiyamətdə, kişinin həyasızlığından. Bir qadın çox özünü xarab eləməlidir, çünki qadında güc çoxdur həyalı olmağa. Qadın həyasızdırsa, onun qiyamətdə cəzası çoxdur. Sənin haqqın yox idi həyasızlıq eləməyə, çünki səndə güc var idi həyanı idarə eləməyə. Kişidən güclüydün bu məsələdə. Güclüydün deyə məsuliyyətin də daha çox idi. Üzr istəyirəm sizdən cinsi istəklərlə bağlı. Cinsi istəklərə qadın kişidən daha çox hakimdir. Bu qüdrət bir mənalı olaraq qadında çoxdur. Bir mənalı olaraq. Qadın kişi kimi biçarədir, gözü ona buna baxsın. Qadın özünə kişidən qat-qat daha çox hakimdir. Qadın mətlubdur, ərəbcə desək, talib yox. İstəniləndir, istəyən yox. Qadın oturmalıdır, kişi onu istəməlidir. Qadına səni sevirəmə kişi deməlidir. Bundan əlavə müasir elm sübut edir ki, kişi qadın münasibətlərində qadın hədəflərə daha çox önəm verir, nəinki kişi. Məqsədə daha çox önəm verir. Qadın daha çox zahirdən, biz əksini düşünürük ya bəlkə, zahirdən daha çox qadın batinə fikir verir. Kişidən daha çox qadın batinə daxilə fikir verir. Qadın ailənin qurulmasına kişidən daha rasional yanaşır. Bunu elm sübut edir seçim məsələsində. Qadın daha davamlı münasibətlərə önəm verir, kişi isə daha çox zahirə diqqət edir. Mənəviyyatdan çox kişi nə qədər danışsın, amma onun baxışında zahir məsələlər batindən daha önəmlidir.
ictimai məsələlərdə kişilərin ağlı daha çox ola bilər. Məsələn, təşkilata rəhbərliyi, qazilik məsələsində. Qadın bu məsələlərdə zəifdir. Çünki qadının ruhu incədir. Və əslində qadının missiyası daha dəyərlidir. Necə qadına deyirlər ki, küçə süpürmə, elə deyirlər ki, gedib hakim olma. Sənə yaraşmır. Artıq sənə yaraşmayan bir yükdür. Sənin işin daha çoxdur, daha önəmlidir, daha mühümdür. Sən gedib hakim olmaq, mən hansısa şeyə rəhbərliyə eləmək, gedirsən, olursan, ol. Amma bu sənin üçün aşağı dərəcəli işdir, aşağı dərəcəli məsələdir. Qəzavətdən mühüm işdir sənin üçün, sənin misyon. Qadının daha önəmli missiyası var. Qadın münasibət qurarkən daha çox önəm verir münasibətin aqibətinə. Həyat yoldaşı seçimində deyirlər, qadın daha qüdrətlidir. Statistika deyir ki, qadınlar kişilərdən az səhv eləyir həyat yoldaşı seçməkdə. Deməli, sözümü yavaş-yavaş nəticə alaq. Kişi ailənin bu münasibətlərin hüquqi və inzibati rəhbəridirsə, qadın ruhi və mənəvi rəhbəridir. İndi ki, mənəvi rəhbərlik qadına tapşırıldı, indi ki, bu münasibətlərin mənəvi idarə etməsi qadına tapşırıldı, qadının məsuliyyəti daha da çox oldu. Razısız dedi, axı, müdürlük məsuliyyət gətirir. Bu məsuliyyətə görə Allah qadına deyir, hicab giyin. Hicab qadının müdürlüyünün ifadəsidir. Münasibəti idarə etməsinin ifadəsidir.